atadı, bəlkə anadı. Həzin bir layladı, alqışdı şiir. Əbədi həyata haqqın əli ilə şair anasından doğuşdu şiir. Şiir musiqidir, tərə köhlənib. Şiir məhəbbətdir, yara köhlənib. Namusa, qeyrətə, ara köhlənib. Dünyada nə varsa qarışdı şiir. Bir dünya götürməz şiirin ahını. Dünəndən yazıbdı xoş sabahını. Azadlıq quşudu göylər şahini. Qəfəsə, zindana qarğışdı şiir. Bir dəli şimşəksən, çax çaxdığın tək. Tükənməz bulaqsan, ax, axdığın tək. Cıq atır dünyaya, bax, baxdığın tək. Həyata ən ali, baxışdı şiir.